Hər səsə salam. Servisimizə Göyçay şəhərindən HP 15 notbuku göndərilib. Müştəri Göyçayda başqa bir servisə göstərib və təyin ediblər ki, anakart nasazdır və anakart dəyişilməlidir. Daha sonra müştəri məni tapır, mənimlə əlaqə qurur və deyir ki, belə bir problem var, anakart start almır, başqa servisdə deyiblər ki, anakart dəyişdirilməlidir. Təbii ki, mən də dedim ki, anakartı görüb diaqnostika etmək lazımdır. Ondan sonra təyin edə bilərik ki, anakartda ciddi bir fəsad varmı? Yəni, anakartı dəyişəcək dərəcəyə nə zaman çataq, bunu görmüş olacaq. Yəni, burada maksimum bizim CPU sıradan çıxa bilər və təbii ki, CPU da dəyişilir. Sadəcə, məbləğ baxımından notbookun dəyişdirilməsini ona görə deyirəm ki, yəni, bu CPU-nun dəyişdirilməsi anakartla aşağı-yuxarı eyni olarsa, olsun ki, bizim ölkədə bu tip anakartların satışını ümumiyyətlə tapmaq çətin məsələdir. Anakartda problem nədir? Start almır. Adapteri bağladığımızda DC jackimizin LED-i aktiv deyil. İlkin olaraq, hər zaman mən anakartı öncədən bir aşağı-yuxarı bəzi bölgələrini diaqnostik edirəm. Yəni, bunu belə deyim, öncədən edirəm ki, daha rahat olsun. Anakartda 19 ana xəttimizdə qısa qapanma var. Az sonra qida blokuna da bağlayacağım və anakartımızın CPU VRM kontrollerin əsas ana voltajında bir oksidlənmə vardı. Burada mən artıq biraz təmizlik işləri aparmışam. Baxın, oksidlənmədə bu pinlər bir-birinlə birləşmişdi. Və bu xəttə bizim 19 ana xəttimizdir və kontrollerimizə ana voltaj təyin edilir. Bunu burada bir qorucu funksiyasını daşıyır, buradakı müqavimət. Bu da bizim filtr kondensatorumuzdur. Təbii ki, az sonra baxacaq. Sxem üzərindən görək, bunlar tam olaraq buradakı dəyərlərdədir. Kondensator burada digər pinə nəyə görə bağlıdır? Sadəcə, ilkin fərziyyəmdir ki, bu ana voltajdır və bəli, bu tərəfdə də bir qısa qapanma var. Böyük ehtimal burdan qaynaqlı olub. Bu tip oksidləmələrdə, yəni sanki bir növ, baxın, bu tip bir proses yaşanır. Çünki oksidləmə elə bir şeydir ki, müəyyən bir prosesdən sonra artıq elektrik keçiricilik yaranır. Yəni, burada dediyim kimi, yavaş-yavaş pinseti bura birləşdirmiş kimi oluruq. İndi isə qida blokuna bağlayaq, reaksiyaya baxaq. Bu arada mən gərginlik və cərəyan qorumasını aktiv edirəm. Bunu etmə səbəbini az sonra izah edəcəyəm. Qida blokuna bağladım. Qida blokunu aktiv edək. Mən görürüz ki, qida bloku birbaşa qorumaya alır. Burada əslində 19 ana xəttimizdə qısa qapanma var. Və o səbəbdən də qida bloku qorumaya alır. Yəni, bu tip diaqnostikada mütləq şəkildə qoruma rejimi aktiv etmək lazımdır. Bunun səbəbini demək olar ki, bir çox yerdə izah etmişəm. Yəni, əgər hər hansı bir üst MOSFET-də, üst MOSFET nasazdırsa və üst MOSFET nasaz olduğu zaman ana voltaj birbaşa CPU, GPU, VRAM hər hansı bir dövrəyə birbaşa düşə bilir. Misal, 3.3 fazına düşə bilər. 3.3 fazına bağlı PCH dövrəsi olsun, IPROM olsun, şəbəkə kartı olsun, Ethernet kart olsun. Yəni, bunlara birbaşa 19 xətt düşür. Bu da nanosaniyədə baş versə belə bu bir neçə, bir və yaxud da bir neçə komponenti sıradan çıxara bilər. Ona görə bu tip ümumiyyətlə diaqnostikalarda hər zaman qida blokundakı qoruma rejimi aktiv etmək lazımdır və yaxud da ümumiyyətlə heç DC jack-ə bağlamaq lazım deyil. Yəni, burada artıq ölçümlər prosesi ilə bunu təyin etməyimiz lazımdır ki, burada qısa qapanma var, yoxsa yoxdur. Belə, indi isə reaksiyana baxdıq. Dediyim ki, ana xəttimizdə qısa qapanma var. İlk öncə giriş MOSFET-lərimizi yoxlayaq, giriş MOSFET-lərimizin çıxış dəyərinə baxaq, görək dəyər nə qədərdir müqavimət rejimdə və daha sonra buradakı kontroller oksidləyən bölgəyə bir nəzər yetirək və adım-adım ilərləyək. Burası DC jack, MI, SMD
filtre induktorlarımız, daha sonra burada TVS diyot ve 2 adet bizim MOSFET'imiz. İlk önce birbaşa burada çıxışın ölçümünü edeceğim. Ve burada 6,9 ohmluq bir değer var. Bu 19 ana xətti üçün təbii ki tam qısa qapanma sayılır. Standby kanallarına baxaq. Burada değerler ohm cinsinden de buradaki kontrollere göre değerler normaldır. Demeli standby VRM kontrolleri bakın buradadır. RT versiyası da bu. Ve bizim oksidleyen bölge multimetreyle ölçümüne bakaq. Burada kısa kapanma var. Daha sonra burada müqavimətimiz var. Tabii ki bu daha sonra değerine bakacağım. Burada ise değer yüksəkdir. Bu dövrəyi tabii ki sxem üzerinden analiz etmemiz lazımdır. Bu anakart quanta seriyasıdır. Quanta U82. U82. Deməli, revizya D, revizya B, hemen de revizya D'dir. Hemen de revizya dedi. Bu arada platformanı da qeyd edək burada da. Bu anakartın sxemində board with sənəd də var. Deməli, burası bu CPU VRM'dir. NCP 81101. 1, 2, 3, 4, 5, 6, 7, 8 ve 9. pinler. Bakalım görürüz bu 8 ve 9. pinler nedir? Anakarttaki kodu PU7. PU7. Bu bizim müsbət VIN VCC Core. Ve bir de VCC Core var. PL15. Bu anakarta səhv etmirəmişə bir fazdan istifadə ediblər. Deməli PL15 ve PL12. PL15. Bu arada bu 4. nesil CP olduğuna göre bunlar tək fazla işləyir. Daxili inteqrasiya edilmiş VRM dövrəsi də var. Deməli PL12, PL15, PL15 var. PL12. Bu üst MOSFET'e gələn bizim induktorun adı olarak qeyd edilir ve aslında bu bizim çıxış fazımızdır. Bu üst MOSFET'e bağlı olan bölgədir. Baxın burası PL12. Anakartda hara qeyd ediblər bu PL12-ni? Board 1-dən var da buradan baxa bilərik. Deməli, anakart bu formada olarsa, baxaq, bunlar da onu dəyişdirməyimiz lazımdır. PL12. Tamam, burada kiçik bir induktordur. Fan konnektorun yanında
PL 12. Ha, tamam. Baxın burada PL12 əslində bir pad formasında işarələnib. Yəni burada induktor yoxdur yerində. Sxem üzərində qeyd edilib və sıfır dəyər varsa bura bildiyimiz jumper rolunu oynayır. Burada diqqət etdiyiniz induktorun mikrohenr dəyərini qeyd etməyiblər. Yəni dəyəri tutum dəyəri nə qədərdir bu qeyd edilməyib. Deməli biz ilk öncə bu giriş MOSFET-lərimizi bir yoxlayaq. Multimetrəni diod rejimi alaq. Giriş dövrəmiz üst hissədə yer alır. Deməli bu iki kanallı, hə, baxın bu iki kanallı RT 82 23P. Bu bizim birinci MOSFET-imiz, bu isə bir həcmli olan ikinci MOSFET-imiz. Bunlarda səhv eləmirəmsə biri N kanaldır. Giriş P kanal olması lazımdır, çıxış N kanal olması lazımdır. Bizə sadəcə dəyərləri ilkin olaraq lazımdır. Qaydasındadır. MOSFET-lərimiz sağlamdır. Yenidən ölçümünü edək. Drain və source arası dəyərləri qaydasındadır. Bu bizim gate terminalımızdır. Burada da MOSFET-imiz sağlamdır. Yəni hər ehtimal qarşı yenə də giriş MOSFET-lərimizin ölçümünü etməyimiz lazımdır. İndi isə edəcəyim proses nə olacaq? Yəni burada CPU VRM kontrollerə baxasaydım mən. Bu üzərindən də baxa bilərik buna. Kartımızın arxa üzündə. Deməli bu bizim PUE-dir. 8-ci pin və bu da 9-cu pin. Tamam, burası əslində bootstrap pinləridir. Bootstrap dövrəsində deməli nə idi burada? High gate, üst MOSFET-ə bağlı olan bölməsidir. Buradakı müqavimətimiz PR 140. Bəli, bu bizim üst MOSFET-ə bağlı olan bölmədir. Bu bizim 9-cu pin. 8-ci pin harada qeyd edilib? Hə, 8-ci pin də burada qeyd edilib. Hə, bu da bizim bootstrap SMD kondensatorumuzdur. Burada SMD kondensatorumuzun dəyərinə baxa bilərik. Təbii ki, bu oksidləyib, amma yenə də baxaq bir qısa qapanma var mı, yoxsa yox. Normaldır. Bir qısa qapanma görünmür. Ancaq bu nöqtə qısa qapanmadır və hətta bunun dəyəri, baxın, hətta diod dəyərinə də baxa bilərik. Burada voltaj düşüm dəyərinə. Burada və burada çıxış dəyəri. Yəni bu əslində bizim kontrollerimizin bootstrap, yəni high gate pini ilə eyni dəyərdədir. Və mən CPU-nun
Yəni bu yöntəmlə də görək açıq dövrə burada. Böyük ehtimal ki, burada açıq bir MOSFET var. Bazı rejimdədir. Çıxışa baxaq. Bunlar qaydasındadır. İnduktorlarımız standby normadaydı. Bu da normadadır. Başqa induktor qaldı mı? Yox, son olaraq CPU. Bəli, açıqdır burada əslində. 19 ana xəttdən birbaşa tel kimi düşünə bilərik. Yəni burada üst MOSFET, burada bizim dual N kanal bir MOSFET-imiz var. Bu bizim dual N kanal MOSFET-imizdir. MOSFET-i burada da yoxlamaq olar, sağlamlığını çıxarıb kənarda da yoxlamaq olar. Bunların pad altını təyin etmək lazımdır. Pad altı dediyim, yəni əslində altında da bunun padlər var. Yəni, baxın, burada da bir pad var. Burada da bir pad var. Baxın, bu iki çıxıntı nöqtə bunun hər iki tərəfində də var. Bunu belə də etmək olar. Yəni, mən bunu üzərindən axtarış verim. Bu arada üzərindəki olan versiya ilə sxem üzərindəki olan versiyada fərq var. Bu şərt deyil. Baxın, bunun kimi. Buradakı alt hissəsində pad burada görünməsə də altında pad var. Çünki bu bir dual inkanal MOSFET-dir. Deməli, birinci pinimiz gate terminaldır. Diod rejimi alaq. Birinci pinimiz buradır. Gate terminalı. Bu birinci MOSFET-in gate pinidir. 8-ci pin isə İkinci MOSFET-in gate pinidir. Burada bir qısa qapanma yoxdur. Və bu formada nə ölçə bilərik? Deməli, baxın, bu pini, bura 9-cu pin sayılır. Bunlar birləşmiş pinlərdir əslində. Və deməli, 1-ci pin, 1, 2, 3, 4. Amma burada 2, 3, 4 və 9-cu pin. 2, 3, 4 və bura. Ya, burada artıq qısa qapanma var. Ya, bura tam qısa qapanmadı. Hətta burada bir şey də diqqət edək. Kameradan görünürmü? Baxın, burada əslində qısa qapanmadan dolayı olan bir burada görüntüdür bu. Baxın, burada az da olsa flux qaynaması var. Flux qaynaması, yəni lehimin görüntüsündə dəyişiklik varsa, baxın, burada X-ə qapanma olub əslində, yəni bu MOSFET isinib və o səbəbli burada fluxda və lehimdə az da olsa deformasiya olur. Edəcəyim proses nədir? Təbii ki, bu MOSFET-i anakartdan ayırmağım lazımdır. MOSFET-i anakartdan ayıraq. Bu arada burada konnektorlarımız da var. Konnektorlarımızı izolyasiya etməyimiz lazımdır. Burada elektrolit kondensatorlarımız da var. Yəni, bacardığımız qədər burada istiliyi bu tərəfə tam təməs etdirməməyimiz lazımdır. CPU-muzun kənarında bağlayam. Bu arada bu anakartların keyfiyyəti çox aşağıdır. Səbəb nədir? İstilik dəydiyi zaman tez deformasiya olur. Baxın, burada istilik dəydiyi zaman bu hissədə qabarma meydana gəlir. Yəni, baxın bunun kimi. Əslində, bu nadirən quanta platformalarında bu qədər keyfiyyət əslində aşağı deyildi.
Bu elə də yeni nəsil deyil, ancaq artıq 4-cü nəsillərdə, 3-cü, 4-cü nəsillərdə anakartların keyfiyyəti aşağı düşməyə başladı. Anakartımızı kənara alaq və MOSFET-imizi ölçümü nədir? 3 MOSFET-imiz əslində qısa qapanmadadır. Yəni baxın burada drain, drain. Bu da source və drain. Yəni ikinci MOSFET-in drain pinidir. Birinci MOSFET-in source pinidir. Bu alt üst MOSFET olduğuna görə burada birləşdiriblər. Yəni bu hissə qarışıq gəlməsin sizə. Yəni birinci MOSFET-lə ikinci MOSFET-in birləşməsi. Yəni normalda alt üst MOSFET-lərdə də biri üstdə olur, biri aşağıda. Orada da eyni ilə source və drainlərin digər MOSFET-ləri, pinləri birləşdirilmiş formada olur. MOSFET-imiz nasazdır və işin əsas məqamı gəldi, çatdı. Bu halda, yəni mən əslində giriş dövrəsi olaraq bilirdim bunu. Bu oksidləyən bölgə, bu giriş dövrəsi deyilmiş. Müqavimətin dəyəri böyük ehtimal ki, burada itib artıq, çünki bir tərəfi qısa qapanma göstərir. Bu müqavimətin dəyərində də baxacağam. Sxem üzərindən hansıydı? Deməli, amma o dəyər aşağıda elə də yüksək bir dəyər deyil. Səhv etməmsə 1.5, 1.6 ohm olmalıdır. Oksidləyənə görə dəyərini itirib artıq. Hətta qəribə bir dəyər də göstərir. Dəyərini itirib mənim. Dəyər itib. Bu elə də önəmli deyil. Və biz çıxış dəyərinə baxaq. Multimetr hal-hazırda müqavimət rejimdədir və çıxış dəyərinə baxaq. Qısa qapanma olmalı deyil, bəli, olmalı deyil. Yəni qısa qapanma yoxdur və CPU core induktorunu ölçək. Burada qısa qapanma varsa, artıq CPU-muzu əlvida deyə bilərik. Ümid edək ki, olmasın. Deməli 6 ohm. Mənə bu dəyər aşağı gəlir. Bunu əslində necə təyin etmək olar artıq? Bu dəyərin bu anakart üçün normal olub olmadığını bilmək üçün. Mənə görə aşağı bir dəyər sayılır. Fikrimcə CPU core kanalı qısa qapanmadadır hələdir. Buradakı dövrəni bərpa etməyim lazımdır. Bu dövrə bərpa edilsin. Müqavimətimizi dəyişdirim. Doğal N kanal MOSFET-imi lehimləyim. Daha sonra start verib reaksiyaya baxacağam. Əgər CP core-da çıxış voltajı olmasa böyük ehtimal ki, çünki orada oksidləmə olub və 19 xətti bootstrap kanalına düşdüyü zaman burada mikrosaniyədən bəhs edirəm. CP core sıradan çıxır və bu daxilində inteqrasiya edilmiş bir voltaj regulyatorlu bir dövrədəsində və ona görə də tez sıradan çıxma ehtimalı daha yüksəkdir bunların. Mən bu müqaviməti anakartdan ayırım.
Yenidən ölçüm edək. Təbii ki, burada elə bir ciddi bir dəyişik olmayacaq dəyərdə. Ancaq yenə də dediyim kimi şübhəlidir mənə. Neyse, qida blokuna bağlayaq. Hal-hazırda DC jack-də LED-imiz aktivdir. Bu modellərdə standby startdan sonra aktiv olur. Ancaq təbii ki, LDO-larımız aktiv olmalıdır. LDO aktivdir deyə burada da bizim LED işığımız aktivdir. Power button aktivdir. Power button switch signalımız aktivdir. Anakarta start verək. Anakart. Təəssüf ki, start almadı. Anlıq olaraq 1-200-300 mAh-ə yüksəlir. Anakarta start verəcəyəm. Və qida blokunuza diqqət edək. Yəni, bu normal deyil. Normal olmama səbəbi isə bizim CPU-da problem var. Bu i5 4-cü nəsil CPU-dur. Termal kamerada baxmaq istəyirəm. Görək burada start aldığı andakı reaksiya necə olacaq? Və CPU-muzda bir isinmə varmı? Deməli, anakarta digər üzvdən təəssüf ki, start verməliyəm. Yaxşı, mən buradan power button düyməsini bağlayım, daha sonra telma kamera birlikdə baxaq, çünki ölçümü tam edə bilmirəm bu formada. CPU hansı tərəflədir? Tamam, CPU-nu mərkəzləşdirdim, start verdim və bəli, diqqət edək, baxın. Biraz da yaxınlaşdırım. Bu arada isinən bölgəmiz CPU Core kristaldır. Yəni, CPU-muz təəssüf ki, sıradan çıxır. Bu halda müştəri ilə əlaqə saxlamalıyam və CPU, əsas məsələ burada CPU-nu dəyişmək deyil. Müştəri razı olarsa bir CPU-dan tapmağımız lazımdır 4-cü nəsil və bunu işləş bir anakartdan çıxartmaq lazımdır. Yəni, hər hansı bir donordan təsadüfi çıxarıb CPU-nu lehimləyəmək olmaz, çünki bunlar çox həssas CPU-lardır. O səbəbdən də bu CPU-nun işləş olanı bizə lazımdır və təbii ki, müştəri bizim təşkil edəcəyimiz qiymətə razı olarsa.